Axı dəvəti əxlaqdan yoxsa la ilahə illallahdan başlamaq lazımdır. Qardaş sual verir ki, düz gözəl sualdır. Deyir, dəvəti əxlaqdan başlamaq lazımdır, yoxsa la ilahə illallahdan başlamaq lazımdır. Biz deyərdik ki, gəlin cavabı birləşdirək. Birləşdirək o mənada ki, ilk öncə dəvət eləyən əxlaqlı olsun və la ilahdan başlasın. Əgər əxlaqı yoxdursa, əxlaqsızcəsinə la ilahını təbliğ eləməsin. Nədir əxlaqsızcəsinə la ilahını təbliğ eləmək? Tutam ki, bir insanın qəlbində filan pirə, ocağa sevgi var. Sevir, ondan istəyir və ya da ona şirk eləyir. Tam şeyi və yaxud da bizdə Bakı nə pir var? Bir möhsün, nə bilim, beş barma, nə istəyirsən? Bir var insan gəlsin, istəyir eləsin ona, ələ salsın, tənqid eləsin, güya bunu dəvət eləyir və nəticə etibarilə o insan bunun saqqalını söysün, dinini söysün, nəslini söysün, din tərəfdən. Bax, əxlaqsızlıq budur. Allah təala buyurur ki, Allah Subhanahu taala başqasına ibadət edənlərin ilahların söyməyin. Onlar da bilməyəkdən sizin ilahınızı eləməsinlər, söyməsinlər. Əxlaqla vəsifləni la ilahə ilə dəvət eləməliyik. İhlasla.com saytı tərəfindən təqdim olundu.